xeyir olsun. Bilik xəzinəsini izləyirsiniz. Studiyada sizinlə bərabər mənəm Zümrüd Məmmədzadə. Bugün də tamamilə fərqli bir oyunun şahidi olacaqsınız. Qeyd edeyim ki, bugün oyunumuza 4 komanda ilə yox, 2 komanda ilə bərabər başlayacaq. Amma onlar çox qabiliyyətli və istedadlı komandalardırlar. Mən əminəm ki, sonuna kimi rəqabət aparacaqlar və sonda yalnız bir qalib olacaq. Həmin qalib isə finala vəsiqə qazanacaq. Odur ki, bir saat ərzində ekranın başından heç bir tərəf ayrılmırsınız. Çünki çox maraqlı oyun sizi gözləyir. Artıq komandaları sizə tanıtmaq vaxtıdır. İlk olaraq başlayırıq. Oraban kənd tam orta məktəbindən gələn Xəmsə komandasından. Uşaqlar, xoş gəlmişsiniz. Xəmsə komandasının iştirakçıları isə komanda kapitanı Elvin Balakişiyev və digər iştirakçımız Musa Nəbiyevdir. İndi onları daha yaxından tanıyacaq. İlk olaraq biz komanda kapitanı Elvin Balakişiyevi tanıyacaq. Buyur Elvin. Adım Elvindir. Oraban kənd tam orta məktəbindən gəlmişəm. 11-ci sinifdə oxuyuram. 2-ci qrup hazırlaşıram. Uğurlar arzuluyuruq sənə. Bəs hobbilərin barədə, boş vaxtın olanda nə edirsən, bu barədə bizə məlumat verə bilərsən? Boş vaxtlarımda intellektual oyunlara baxmağa xoşlayıram. Maraqlı məlumatlar oxursan. Bəs boş vaxtın olur 11-ci sinifsən, məncə sənin heç boş vaxtın yoxdur hal-hazırda. Az hallarda olur. Amma istirahat eləmək üçün bunu etmək lazımdır, doğrudur? Uğurlar arzuluyuruq sənə və digər iştirakçımız Musa Nəbiyevdə də sıra. Mən Nəbiyev Musa, Oraban kəndindən təmsil edirəm. 9-cu sinifdə oxuyuram, 2-ci qrup hazırlaşıram. Belə, bizim komanda iştirakçılarımızdan biri 11-ci sinif şagirdidir, komanda kapitanı Elvin və digər iştirakçımız 9-cu sinifdə oxuyur. Hər birinizə uğurlar arzuluyuram. Ümid edirəm ki, bütün gücünüzü, savadınızı, bildiyinizi səfərbər edəcəksiniz və bu oyunda layiqincə iştirak edəcəksiniz. Digər komandamızda da sıra, digər komandamız Baltalı kənd tam orta məktəbindən oyunumuza qatılıb və Ulduz komandasıdır qarşınızda. Qeyd edeyim ki, hər iki komandamız da oyunumuza bir dəfə də iştirak ediblər və növbəti dəfə də oyunda iştirak ediblər. Və Ulduz komandasının kapitanı Mənzər Mənəflidir, digər iştirakçısı isə Səfva Aslanzadədir. İlk olaraq biz komanda kapitanı Mənzər Mənəflini tanıyacaq. Mən Mənəfli Mənzər, Şəkirəyən Baltalı kənd tam orta məktəbindən gəlmişəm. 10-cu sinifdə oxuyuram, boş vaxtlarımda intellektual verilişləri izləyirəm, 3-cü qrupa hazırlaşıram. Uğurlar arzuluyuruq sənə. 3-cü qrupa hazırlaşıram deyəndə hansısa fakültə, hansısa ixtisası seçmişsən, yoxsa hələ yox? Hələ seçməmişəm. Bəs hansı vəzifəni tutmaq istəyərsən, hansı ixtisasın sahibi olmaq istəyərsən gələcəkdə? Məlim olmaq istəyirəm. Məlim, inşallah uğurlar olsun. Və digər iştirakçımız Səfa Aslanzadədir sıra. Səfa, səni tanıyaq. Mən Aslanzadə Səfa, Şəkər Baltalı kənd tam orta məktəbindən gəlmişəm. 10-cu sinifdə oxuyuram, 2-ci qrupda hazırlaşıram. Boş vaxtlarım isə olmur. Boş vaxtların? Olmur. Belə, biz iştirakçılarımızı tanıdıq. Təbii ki, oyun müddətində onları daha yaxından tanıma imkanımız olacaq və onlar bütün güclərini səfərbər eləyəcəklər ki, çünki bugün gərgin bir yarışma özünü göstərəcək. İki komanda ilə bərabər başlamışıq. Onlar iki mərhələdə, üç mərhələdə bizimlə bərabər olacaqlar. Sonda isə yalnız biri qalib gələcək və finala vəsiqə qazanacaqlar. Hər iki komandaya uğurlar arzuluyuram. Belə, bilik xəzinəsində birinci mərhələyə start veririk. Bilik xəzinəsində ilk mərhələmizə start vermişik. İlk mərhələdə isə qeyd edeyim ki, şərtlərimiz dəyişmir, hər zamanki kimi qalır. Komandalarımız artıq bunları bilirlər, amma mən bir daha xatırlatım eləmək istəyirəm. Belə ki, hər bir komandaya eyni 20 test sualı veriləcək. Doğru cavaba görə siz 1 xal qazanacaqsınız. Əgər yanlışa yol versəz, heç bir xal itirməyəcəksiniz. Odur ki, neyini siz bütün sualları cavablandırırsınız və çalışın ki, düşünməyin ki, 3 mərhələdə də hər 2 komanda burada olacaq və bunun üçün, yəni 1-ci mərhələdə ola bilər ki, hər hansı bir yaxşı nəticə göstərməyəsiniz. Amma çalışın ki, bütün mərhələlərdə yaxşı nəticə göstərin, ən yüksək xalı toplamağa çalışın. Çünki bu sizə digər mərhələlərdə kömək edəcək. Aydındır? Sualınız yoxdur ki. Və qeyd edeyim ki, 20 test sualı ümumi fən blokundan olacaq. Mən sualı səsləndirəndə isə monitorda siz sualları görə biləcəksiniz. Hər bir sualı cavablandırmaq üçün sizə 10 saniyə vaxt verilir. Hazırsınız? Başlaya bilərik. O zaman başlayaq. Sizin qarşınızda cavab vərəqləri var və 20-yə qədər rəqəmlənib. Siz doğru cavabları orada qeyd edəcəksiniz. Hazırsınız? O zaman başlayaq. İlk sualımız belədir. 1919-cu ildə Mussolini tərəfindən yaradılan təşkilatın proqramına aid olmayan ideya hansıdır? 1. Güclü dövlət, 2. Əməkdaşlıq, 3. Millətçilik, 4. Müharibə. Vaxt gedir. Monitorda siz sualları görürsünüz. Digər sualımızı səsləndirmədən öncə bir musiqini dinləyirik, daha sonra sual səsləndirirəm, dinləyək. Thank you.
səslənən musiqinin bəstəkarı kimdir? 1. Ramiz Mirişli 2. Tofiq Quliyev 3. Faiq Sücətlinov 4. Emin Sabitoğlu Vaxt gedir. Deyəsən, çox çətin sual oldu. Vaxtımız bitdi, 10 saniyə artıq bitib. Çətin idi bu sual? Çox fikirləşdiniz elə bil. Ümumiyyətlə, bu tipli suallar sizin üçün çətin gəlir, yoxsa asan? Yəni, ümumi kitabdan oxuduğunuz hər hansı bir fən olsun, fizika, coğrafiya, biologiya, bu asandır, bunun doğru cavabını tapmaq asandır. Sizə yoxsa belə ümumi fən blokundan olan sualların? Heç kim cavab vermək istəmir, odur ki, mən sualımı belə ünvanlayayım. Ulduz komandası necə düşünür? Qızlar, çətin idi bu sual? Çətin idi. Çətinliyə çəkirsiniz belə sual cavablandırmaqda. Bəs siz, Xəmsə komandası? Çətindir. Üçüncü sualımız belədir. 1795 və 1797-ci illərdə Cənubi Qafqaza kim hücum edib? 1. Ağa Məhəmməd Şah Qacar 2. Kərim Xan Zənd 3. Fətəli Şah Qacar 4. Nadir Şah Vaxt gedir. Davam edirik. Dördüncü sualımızı səsləndirmədən öncə bir filmdən kadrları izləyirik, daha sonra sualı səsləndirəcəm, izləyək. Ələ, ələ, zəhmət çəkmə. Bir samad, yan. Ağız belə də iş olar. Lap əldəb düşmüş. Aa, nə olub ki? Bilmirəm bu ot parçası kim oxşadı. Atası, tıxsız balıq. Anası... Uşaq da, ay cənnət xala. İnşallah böyüyər, atası kimi sən üçün piyanini çalar. Atasının gülünü dəymiş, balasından da gilav çəkəcəyəm. Gəl onun paltarını yuyub sərisən. Sevda mənə bacıdan artıqdır. Bir də axı biz qonşuyuq. Görürəm, pis keçmir qalayçı qızının günü. Ax, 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 qaynana qulluqçı. Qonşu da paltar yuyub sərən. Gözdəyməsin ona. Kadrlar hansı filmləndir? 1. Yeddi oğul istərəm, 2. Qanun naminə, 3. Qaynana, 4. O qızı tapın. Vaxt gedir. Növbəti sualımız belədir. Correct ingilis dilindən tərcümədə nə deməkdir? 1. Düzəltmək, 2. Bişirmək, 3. Yaratmaq, 4. Aldatmaq. Vaxt gedir. İngilis dilindən olan sualımızı səsləndirdik, növbəti sualı səsləndirirəm. 1680-ci ildə canlı bir hüceyrəli orqanizmləri kim kəşf edib? 1. Hook 2. Leeuwenhoek 3. Schwann 4. Virchow Vaxt gedir. Vəziyyət necədir? Yaxşı gedir oyun. Bu vaxta kimi 6 sual səsləndirmişəm. Xəmsə komandasının, Elvin, siz neçə sual doğru cavab vermişsiniz? 3 ola bilsin. 3 ola bilər. 6 sualdan 3-ü, 50-50-yə. Bəs digər komandamız, Ulduz komandası? 3. 3 sual. Hər iki komandamız 3 sual doğru cavablandırdığını iddia edir. Davam edirik. 7-ci sualı səsləndirmədən öncə yenə bir musiqi dinləyirik, daha sonra sualı səsləndirirəm. Dinləyək. Bir axşam taksidən düşüb payıza bilmədik haraya hayana gedək Bir axşam taksidən düşüb payıza bilmədik haraya hayana gedək Bahar həsrətilə payız axşamı Yenə həzin-həzin titrədi ürək Bahar həsrətilə payız axşamı Yenə həzin-həzin
titrədi ürək. Bu musiqi hansı filmdəndir? Bir gün keçdi filmindən, 2 babamızın babasının babası filmindən, 3 əzablı yollar filmindən, 4 mən mahnı qoşuram filmindən. Vaxtınız gedir. Diqqət monitora. Monitorda gördüyünüz hansı dövlətin bayrağıdır? 1. Türkmənistan, 2. Özbəkistan, 3. Qazaxıstan, 4. Qırğızıstan. Vaxt gedir. Coğrafiya fənnindən olan bir sualı səsləndirdik. Növbədə isə Azərbaycan dili fənnindən olan bir sualımız var, 9-cu sual. Amma 9-cu sualı keçmədən öncə uşaqlarla danışaq görək, vəziyyət necədir? Uşaqlar artıq variantı tapmağa çalışırlar. Xəmsə komandası. Elvin çox danışır, qoy digər iştirakçı Musa danışsın. Xəmsə komandasından Musa. Vəziyyət necədir? Yaxşı. Yaxşı. Əla, bəkə. 6 sualı dəqiq. 6 sualı dəqiq bilirsiniz ki, doğru cavablandırmışsınız. Artıq biz 8 sual səsləndirmişik və 6-sı doğrudur. Bu, çox yaxşı bir nəticədir. Əgər söylədiyiniz kimi olsa, çox yaxşı olacaq. Uğurlar. Digər komandamızda vəziyyət necədir? 8 sualdan 6-sını doğru cavablandırırlar. Siz də 8 sualın 8-ini də doğru cavablandırmışsınız. Səfa? 5. 5. Digər komanda 6 söylüyür, siz isə 5 söylüyürsünüz, biz isə davam edirik. Azərbaycan dili fənnindən olan sualımızı səsləndirirəm. Danışanın ifadə etdiyi fikrə münasibətini bildirən köməkçi nitqi səsinə nə deyilir? Modal söz, ədat, bağlayıcı, yoxsa qoşma? Vaxt gedir. Yenə bir mahnı dinləyirik, daha sonra sualı səsləndirirəm. Dinlədiyiniz mahnının ifaçısı kimdir? 1. Kəzban İsmailova, 2. Sara Qədimova, 3. Şövkət Məmmədova, 4. Nəzakət Temurova. Vaxt gedir. On birinci sualda da sıra. Qu Gölü baletinin müəllifi kimdir? Variantları səsləndirmədən öncə elə baletdən bir fragmenti izləyək, daha sonra mən variantları səsləndirəcəm. Belə idi, Qu Gölü baletinin müəllifi kimdir? Variantlarımız da belədir. 1. Çaykovski, 2. Chopin, 3. Vivaldi, 4. Mozart. Vaxt gedir. Biz davam edirik. 12-ci sualda da sıra. Sualımız da belədir. İstənilən ərazidə bir-biri ilə əlaqədə inkişaf edən bitki, heyvan və mikroorqanizmlər toplusuna nə deyilir? 1. Biosyanoz, 2. Biosfer, 3. Meliorasiya, 4. Biokütlə. Vaxt gedir. On
13-cü sualda da sıra. Canlı orqanizmlər qidalanmasına görə neçə qrupa bölünür? 2, 3, 4 yoxsa 5? Vaxt gedir. Diqqət monitora. Monitorda gördüyünüz yazıçı kimdir? Variantlarımızı qeyd edirəm. Birinci variant belədir. Gabriel Garcia Marquez, 2 Emil Zola, 3 Victor Hugo, 4 Balzac. Vaxt gedir. Davam edirik. 15-ci sual belədir. Biosfer anlayışını elmə kim gətirib? 1 Zeus, 2 Descartes, 3 Galton, 4 Mendel. Vaxt gedir. Sualımızla devam edirik. Atalar sözünü tamamlayın. Yemən namərd çörəyini boğazında qalar, axırda başına vurar, zəhər olar, həzm edə bilməzsən. Vaxt gedir. İkinci sualımıza devam edirik. Uzaq sahillərdə filmində Mikhail obrazını kim yaradıb? 1. Nodar Şaşıqoğlu, 2. Yuri Bagalyubov, 3. Andrei Payet, 4. Lev Bordukov. Vaxt gedir. Növbəti sualımız ədəbiyyat fənni ilə bağlı olacaq. Ədəbiyyat fənni ilə aranız necədir? Pis. Yaxşı. Musanın arası yaxşı kömək edərsiniz. Sizdə bəs? Normal. Deməli, bu sualı cavablandıra biləcəksiniz. Ədəbiyyatşünaslıqda sənətkarın haralı olduğunu, doğulduğu yeri bildirən söz necə adlanır? 1. Təsdis, 2. Nisbə, 3. Cüng, 4. Müləmmə. Vaxt gedir. Deyəsən, Ulduz komandasında cavab razılaşmırsınız, hə siz? Səfa və mənzər. Mənzər başqa variant yazır, Səfa isə onunla razılaşmır. Səncə düzgün cavab yazmadı? Mikrofonu götür, Səfa. Keç. Bu komandadır, kapitandır deyə o nə söylüyorsa onu yazır, hə? Mənzər. Səncə sən yazdığın doğru cavabdır? Bəli. Bəli. İnşallah doğru olar. Bəs Xəmsə komandasındaysa elə bir şey görmür. Yəqin Musa söylədi cavabı, hə Musa? Doğru cavabı bilirdin? Dəqiq. Doğru, xeyir. Düşünürsən ki, o doğrudur mu? 19-cu sualımız belədir. Ey Wilhelm, Prusiya şahı Nikolay şeirlərinin kim qələmə alıb? 1. Əli Qulu Gəmküsar, 2. Əli Nəzmi, 3. Mirzə Əli Möcüz, 4. Mirzə Əli Əkbər Sabir. Vaxt gedir. Son sualımızı səsləndirəcəm. Bu 20-ci sualdır. Daha diqqətli olun uşaqlar. Coğrafiya fənninə aiddir. Coğrafiya qanuna uyğunluqların dəyişməsi, pozulması necə adlanır? 1. İnversiya, 2. İntruziya, 3. İrrigasiya, 4. İzogalin. Vaxt gedir. Suala ayrılan 10 saniyə vaxtımız da bitdi və birinci mərhələnin əsas hissəsini də geridə qoyduq. Hələ də müzakirələr davam edir burada. Qələmləri yerə qoya bilərsiniz. Hər iki komandamız qələmləri yerə qoyun. Ulduz komandasında yenə də mübahisələr davam edir. Sonuncu sualda da razılaşmadınız. Kimi söylədiyini yazdınız? Mənzər yoxsa Səfa? Mən. Mənzərin söylədi. Mənzər komanda kapitanı olaraq öz söylədiklərini yeritməyə çalışır. Sonda bəlli olacaq ki, hansı cavablar doğrudur. Artıq nəticələri açıqlamaq vaxtıdır. Birinci mərhələnin əsas hissəsini biz geridə qoymuşuq, amma nəticələri açıqlamadan öncə mən istəyirəm ki, elə uşaqlarla söhbət eləyə görə birinci mərhələ onlar üçün necə keçdi və neçə xal toplaya biləcəklər. Yenə başlayırıq Xəmsə komandasından və Elvin Musa. Kim istəyirsə cavablandıra bilər sualını ki, birinci mərhələ necə keçdi? Formal çizdi. Neçə xal toplaya biləcəksiniz? 9-10 belə. 9-10. 20 sualdan 9-10. Bu aşağı bir nəticə deyil? Aşağı. Suallar çətin idi? Hə. Hansı suallarda daha çox çətininiz oldu, Elvin? Ədəbiyyat, musiqi. Ədəbiyyat və musiqi sahəsində. Bəs qızlar sizin? Coğrafiya fənnində çətinliyi çəkdiniz. Hamısını doğru cavablandırmısınız?
Sizdə coğrafiya fənnində çətinliyiniz oldu. Ümumilikdə neçə xal toplayacaqsınız? 11. 11. 9 sual yox idi axı coğrafiyadan. Başqa hansı fənləri düşünürsünüz ki, cavablandıra bilməmisiniz? Musiqi. Sizin bir qərara gələ bilməməyinizə oyun müddətində. Nə olmuşdu oyunda? Mikrofonu götür Səfa, mənzər danışmaq istəmirsən, danış, onda cavab verirsin. Siz eyni sinifdə oxuyursunuz, sinif yoldaşısınız. Məktəbdə yola gedirsiniz. Gedirik. Gedirsiniz. Niyə sənin söylədiyin cavabları mənzər yazmaq istəmirdi, güvənmir sənə? Bilmirəm. Yəqin ki, inamı yoxdur sənə. Mən söyləmək istəyirəm ki, komanda, əgər komanda iştirak edirsə, ilk olaraq iştirakçılar bir-birinə güvənməlidir, inanmalıdır. Çünki yalnız belə yaxşı nəticəyə gələ bilərlər. Mənzər, sən niyə inanmırsan bəs Səfaya? Düşünürsən ki, daha yaxşı yəni sən daha yaxşı bilərsən, hə? Bəs niyə onun cavablarını yazmaq istəmirsən? 20 sualın 20-sində öz düşündüyünü yazıb Mənzər. Sənin cavabların da var arasında. Hansı fənlərdə sən kömək elədin Mənzərə? Tarix, filmlərdə. Tarix, filmlər, yəqin ki, musiqilər. Bəs Mənzər daha çox hansı fənlərlə maraqlanırdı, hansı fənləri yazdı? Ədəbiyyat, tarix, Azərbaycan dili. Bəs biologiya, fizika, kimya deyəsə, heç biriniz bu fənlərlə maraqlanmırsınız. Mən gördüm ki, siz çox danışdınız və yoruldunuz, artıq xalları açıqlamaq vaxtıdır. İlk olaraq başlayaq Xəmsə komandasından. Xəmsə komandası icra eləmişdi 9-10 xal. Xəmsə komandasının birinci mərhələdə qazandığı xal 12 xaldır. Nə 9, nə 10, düz 12 xal. Təbrik edirəm sizi. Ulduz komandası isə neçə xal istəyirdiniz, neçə xal gözləyirdiniz, istəyirdiniz, deməyim. 11 xal gözləyirdiniz. Neçə xalları var komandamızın? 11 xalınız var, elə təbrik edirəm sizi. Digər komandadan yalnız bir xal geridə qalırsınız. Əminəm ki, ikinci mərhələdə birlik olub, bir-birinizin sözünü eşidib, həm bu bir xalı aradan qaldıracaqsınız fərqi, həm də daha yüksək xal toplaya biləcəksiniz. Burada biz birinci mərhələni yekunlaşdırırıq və ikinci mərhələyə start veririk. Bilik xəzinəsində ikinci mərhələyə start vermişik. İkinci mərhələnin şərtləri ilə sizi tanış edirəm. Hər bir komandaya ayrı-ayrılıqda 15 sual veriləcək. Bu suallar test sualları olmayacaq, şifahi, klasik suallar olacaq. Hər bir sualı cavablandırmaq üçün yəni ayrı-ayrı vaxt verilməyəcək. Ümumilikdə 1 dəqiqə 30 saniyə vaxt ayrılacaq sizə. Məncə bu kifayət qədər vaxtdır ki, siz doğru cavabları verə bilərsiniz. Və məsləhət görərdim ki, bilmədiyiniz sualları cavablandırmayın. Əgər bilmirsinizsə pas söyləyirsiniz və yaxud da unutmusunuzsa yenə pas söyləyirsiniz. Çünki 1 dəqiqə 30 saniyə ərzində mən həmin 15 sualı hansı ki səsləndirməmişik və yaxud da siz bilməmişsiniz cavabını, buna bir daha qayıdacaq. Aydın oldu. Artıq hər ikiniz oyunda iştirak eləmişsiniz, şərtlər sizə aydındır. Bir daha mən xatırlatdım sizə və ən əsas şərt nədən ibarətdir? Burada komanda olaraq oynamayacaqsınız. Siz komandadan yalnız bir iştirakçı öz komandasını təmsil edəcək. İndi qərar verin kim bizimlə qalır. Xəmsə komandası kim bizimlə qalır? Mən. Komanda kapitanı Elvin bizimlə qalır. Ulduz komandasından komandanın kapitanı Mənzər bizimlə qalır. Səfa, razısınız buna? Musa, razısınız, komanda kapitanı bizimlə qalsın. O zaman siz buyurun, auditoriyada əyləşin, oyunu kənardan izləyin. Elvin, oyunu hazırsınız? Bəli. Başlaya bilərik? Bəli. O zaman Xəmsə komandası üçün, Elvin üçün 1 dəqiqə 30 saniyə getdi. Kitab Dədə Qorqud dastanının 1300 ili yubileyi neçənci ildə keçirilib? Pas. Belief sözü ingilisindən tərcümədə nə deməkdir? Nə? Belief sözü ingilisindən tərcümədə pas. Nə deməkdir? Plastidlər hansı qruplara bölünür? Pas. 1939-cu ildə çap edilmiş Kənddən Məktublar hansı dramaturgun ilk kitabıdır? Pas. Cənubi Amerikada savanna zonası ekvatordan şimalda nə adlanır? Kampos. Yanlışdır. Maddənin bərk halda maya halına keçməsinə nə deyilir? Sublimasiya. Yanlışdır. Bədii əsərlərin dilində işlənən məhəlli əlamətlər necə adlanır? Pas. Kök altında məçul olan bərabərsizliklərə nə deyilir? Pas. Əməl işarələri ilə bağlanan ədədlər necə adlanır? Pas. Dövlətin xarici firmaya, ayrı-ayrı adamlara müəyyən şərtlərlə hər hansı sahədə fəaliyyət göstərmək üçün icazə verməsinə nə deyilir? Ultimatum. Yanlışdır. Hər hansı bir təşkilatın və ya partiyanın seçilmiş səlahiyyətli üzvlərinin toplantısı necə adlanır? Pas. Çırpınırdı Qara Dəniz şeirinin müəllifi kimdir? Pas. Eyni fazada rəqs edən nöqtələrin həndəsi yerinə nə deyilir? Pas. Özlüyündə cavab tələb etməyən, yalnız bədii təsiri gücləndirmək məqsədi ilə işlədilən sual cümlələri necə adlanır? Söz cümlələr.
yanlışdır. Gulfstream şimali Atlantik, Braziliya, Gvyana, Angola hansı okeanın içti cərəyanlarına aiddir? Atlantik. Doğrudur. Kök altında məhcul olan bərabərsizliklərə nə deyilir? Pas. Əməl işarələri ilə bağlanan ədədlər necə adlanır? Vaxtımız bitdi. Belə, sizin üçün oyun bitdi Elvin. Necə keçdi oyun? Yəni, normal. Deyəsə, çox çətin suallarıydı. Bəli. Coğrafiya fənnindən olan sualımızı cavablandırdınız. Ultimatum söylədiniz, amma doğru cavabımız konsesiyaydı. Doğru cavab. Dövlətin xarici firmaya ayrı-ayrı adamlara müəyyən şərtlərlə hər hansı sahədə fəaliyyət göstərmək üçün icazə verməsinə nə deyilir? Bu konsesiyaydı. Əməl işarələri ilə bağlanan ədədlər necə adlanır? Bu ədədi ifadələri idi. Bilirdiniz bu cavabı? Bədii əsərlərin dilində işlənən məhəllə əlamətləri necə adlanır? Dialektizmdir. Doğru cavabımız. Cənubi Amerikada savana zonası ekvatordan şimalda nə adlanır? Kompost deyildi, Llanos idi. Doğru cavab. Maddənin bərk halda maye halına keçməsinə ərimə deyilir. Çox asan bir cavabı var idi, fikirləşsəydiniz. 1939-cu ildə çap edilmiş Kənddən Məktublar hansı dramaturqun ilk kitabıdır? Cavabınız var hal-hazırda. Xeyr. İlyas Əfəndiyev. Doğru cavab belə idi. Belief ingilis dilində tərcümədə inanmaq deməkdir. Bəlkə bunda biraz fikirləşsəydiniz, doğru cavabı tapardınız. Kitab-ı Dədə Qorqud dastanının 1300 ili yubileyi neçənci ildə keçirilib? 2000-ci ildə. Belə, sizin üçün oyun bitdi. Davam edirik biz Ulduz komandasından mənzərlə. Başlaya bilərik, amma biraz yüksək səslə danışırsınız. Yəqin ki, bunu bilirsiniz artıq. Ki, mən sizi eşidim. Aydındır? Başlayaq. Bəli. O zaman mənzər üçün, Ulduz komandası üçün 1 dəqiqə 30 saniyə. Getdi. 1421-ci ildə Alaşqırt vadisindəki döyüşdə qaraqayunları kimlər məğlub etdi? Pas. Növ populyasiyaların sərbəst cütləşməsinə mani olan təcridlər hansı qruplara ayrılır? Pas. Prizmanın yan üzlərinin cəminə nə deyilir? Pas. Enjoy ingilisindən tərcümədə nə deməkdir? Xoş gələn. Dəqiqləşdirin. Enjoy. Vaxtınız gedir. Pas. Monarxiya dövlətlərinin bir monarxın hakimiyyəti altında birləşməsi necə adlanır? Pas. Qan plazmasından əmələ gəlmiş rəngsiz mayeyə nə deyilir? Smile ingilis dilində tərcümədə nə deməkdir? Balaca. Smile. Pas. Tam dövrdəki cərəyan şiddəti mənbəyin elektrik Pas. Hərəkət qüvvəsi ilə sözlərin və cümlələrin təsir gücünü qüvvətləndirən Adət. Köməkçi nitq səsi nə deyilir? Adət. Doğrudur. Rəvadilər dövləti neçənci ilə süqut uğrulub? Vaxt gedir. Pas. Biosferi təşkil edən bitkilər Pas. Necə adlandırırlar? Kin, Daşqın, Tərlan, Qaradaşlar, Yeraltı Çaylar, Dənizi Axır əsərlərinin müəllifi kimdir? Xırda toz şəkili alüminiumla dəmir yanğını... İranda vergi və mükəlləfiyyətləri toplayan xan müvəkkili necə adlanırdı? Pas. Müqəddəs Georgi ordeni kim tərəfindən təsis olunub? Pas. Rəvadilər dövləti neçənci ildə süqut uğrayıb? Vaxt gedir. Pas. Biosferi təşkil edən bitkilərin necə adlanır və vaxtınız bitdi. Smile sözü ingilis dilində tərcümədə gülümsəmək deməkdir, enjoy sözü isə zövq almaq, xoşlamaq deməkdir. Prizmanın yan üzlərinin cəminə nə deyilir? Prizmanın yan səthi. Sizi maraqlandıran hər hansı sual varsa onu səsləndirim xüsusilə. Yoxdur. Belə, sizin üçün də oyun bitdi. Sualınız var və yaxud da oyun necə keçdiyi ilə bağlı siz fikirlərinizi söyləyin. Çətin idi suallar, asan idi. Sizin öz nəticəniz? Normal. Normal idi. Belə, digər iştirakçılarımızı bura dəvət edirəm. Gəlin, uşaqlar. Belə, artıq digər iştirakçılar da öz yerlərini aldılar və onların fikirlərini öyrənirik. İlk olaraq elə çox danışan Səfadan başlayaq. Səfa gələndən danışır, mənzərə nəsə söylüyür. Səfa oyunu kənardan izlədi, nə baş verdi, necə xoşuna gəldi, gəlmədi mənzərin oyunu? Xeyr, xoşuna gəlmədi. Xeyr, sən olsaydı, nəticə dəyişərdi? Dəyişərdim. Sualların cavabını bilirdin? Bəzilərini. Yəni, onları da bilirdin və digər sualların da doğru cavablarını bilirdin, nəticədə dəyişərdi. Bəli. Bəli. Peşmansan? Biraz. Biraz peşmansan. Mən sən istəyərdin ki, mən Səfa burada qalsın, sən oyunu kənardan izləyəsən. İstəyər. Yox, istəyərdin. Sən də istəyərdin ki, baxasan, görəsən, o da yaxşı oynayır, yoxsa yox, hə? Yox. Digər komandamız Xəmsə komandası. Musa, sənin fikirlərini alaq. Üç dənəsini bilirdim. Bəs Elvinin bildiklərini bilirdin? Xey. O zaman nəticə dəyişməzdə, hə? Xey. Razısan ki, Elvini burada qoyub getmirsən? Bəli. Peşman deyilsən? Xey. Belə, artıq nəticələri açıqlayırıq. Biraz öncə mən Xəmsə komandası ilə başlamışdım. İndi isə başlayırıq Ulduz komandası ilə. Ulduz komandasının birinci mərhələdə qazandığı xal 11 xal idi. İkinci mərhələdə isə
Bir doğru cevap vermişsiniz ve hiçbir yanlışa yol vermemişsiniz. Hazırda 13 halınız var. Təbrik edirəm kızlar sizi. Xəmsə komandası. 12 halınız var idi. Birinci mərhələnin sonunda liderliyi eləyirdiniz. Çünki öndə idiniz. Hazırda isə bir doğru cevap vermişsiniz, 4 səhvə yol vermişsiniz və hazırda 10 halınız var. Digər komanda sizdən öndədir. Mən əminəm ki, 3-cü mərhələdə bu fərqi aradan qaldıracaqsınız. Burada 2-ci mərhələni yekunlaşdırırıq və 3-cü mərhələmizə keçid alırıq. Belə, artıq 3-cü mərhələyə start vermişik. 3-cü mərhələnin şərtləri ilə sizi tanış edirəm. Hər bir komandaya ayrı-ayrılıqda 10 sual veriləcək. Hər bir sualı cavablandırmaq üçün 10 saniyə vaxt ayrılır. Hər doğru cavaba görə 3 xal qazanırsınız. Yanlışa yol versəz, 1 xalınızı itirirsiniz. Əminəm ki, yanlışa yol verməyəcəksiniz və maksimum xal toplamağa çalışacaqsınız. Əsas şərt nədən ibarətdir? Bu mərhələdə xalı çox olan komanda sizə təqdim olunan 5 fəndən birini seçir və geridə qalan digər 4 fəndən isə bir fənni seçir digər komanda. Aydın oldu. Artıq siz bunu bilirsiniz, artıq qızlar söhbət eləməyə başlayıblar, hələ fənləri görməmiş. Diqqət monitora. Monitorda fən bloklarını görürsünüz. Azərbaycan dili və ədəbiyyat, dəqiq və təbiət elmləri, tarix, coğrafiya və ümumi fən bloku. Ulduz komandası hansı fənni seçir? Ulduz komandası deyim də səfa və mənzər hansı fənləri seçirsiniz? Tarix. Hər kimsin qərardır? Əminsiz? Tarix fəni seçildi, qaldı 4 fən. Azərbaycan dili və ədəbiyyat, coğrafiya, dəqiq və təbiət elmləri və ümumi fən bloku. Xəmsə komandası hansı fəni seçir? Tarix fənini seçmək istəyirdiniz? Xeyr. Coğrafiya. Coğrafiya fəni. Coğrafiya fənini seçirsiniz, belə oyuna başlayırıq. Hazırsınız? Bəli. Ulduz komandası üçün oyuna başlayırıq. Diqqətli olursunuz qızlar. Artıq 2-ci mərhələdə liderliyi öz əlinizə aldınız və 3-cü mərhələdə də əminəm ki, ortaq qərara gəlib hər hansı cavablar verəcəksiniz. Başlayaq. İlk sualımız belədir. 1410-cu ildə baş verən Şənbi Qazan döyüşündə Qara Yusif hansı dövlətin qoşununu darmadağın etdi? Vaxtınız gedir. Vaxt bitdi. Cəlalmə. Cəlallər, qəbul edeyim cavabı? Bəli. Bu doğru cavabdır. Kim söylədi bu cavabı, Səfa yoxsa sən? Hər ikiniz. Cavabı qəbul etdim. İlk sualda daha diqqətli olun qızlar, çalışın ki, tələsməyəsiniz. Çünki doğru cavab 3 xalla qiymətləndirilir, amma səhvə yol versəz, 1 xalınızı itirirsiniz. 2-ci mərhələdə liderlik sizin əlinizdə idi, 3-cü mərhələdə görək onu qoruyub saxlaya biləcəksiniz, yoxsa yox. Amma hələkilik qoruyursunuz, çünki ilk sualı doğru cavablandırmışsınız. Təbrik edirəm sizə. 2-ci suala səsləndirirəm, 2-ci sualımız belədir. Osmanlı idarəçiliyi dövründə Azərbaycanda inzibati idarə üsulu necə idi? Vaxt gedir. Cavabınız var, uşaqlar? Yoxdur. Heç bir cavabınız yoxdur. Və digər komandanın cavabı var? Mahal, sancaq, məntiqə. Mahal, sancaq, məntiqə. Yəqin, dəqiq cavabı bilmirsiniz. Mən dəqiq cavabı söyləyim. Vilayət, sancaq, mahal, nahiyyə. Doğru cavab belə idi. Üçüncü sualda da sıra. Belə bir variantınız var idi, qızlar? Yox, qoydum. Qarabağın dağlıq hissəsində yerləşən Xaçın, Vərəndə, Diza, Gülüstan, Çiləbört məliklikləri necə adlanırdı? Vaxt gedir. Asan bir sualdır bu. Diqqətlə fikirlərsəz. Xəmsə məliklikləri. Xəmsə. Digər komandanın adı, hə? Xəmsə məliklikləri. Qəbul edeyim cavabı. Bu doğru cavabdır. Cavabınızı qəbul etdim. Siz əminsiniz ki, bu doğru cavabdır və bu doğru cavabdır. 3 xal daha qazandınız. 4-cü suala davam edirik. 4-cü sualımız belədir. 1718-ci il Bojarivatsk müqaviləsi hansı dövlətlər arasında imzalanıb? Vaxt gedir. Cavabınız? Yoxdur. Pas söylüyorsunuz. Digər komandanın cavabı var. O zaman mən söyləyəcəm cavabı Osmanlı, Avstriya idi doğru cavabımız. Davam edirik, 5-ci sualda da sıra. 1825-ci il dekabrın 14-də 1-ci Nikolayın andiçmə mərasimində hərbçiləri çevriliş etmək istəyib, tarixə hansı adla düşüb? Vaxt gedir. 1825-ci il dekabrın 14-də 1-ci Nikolayın andiçmə mərasimində hərbçilərin çevriliş etmək istəyib, tarixə hansı adla düşüb? Vaxt bitdi. Pas. Digər komandanın cavabı var. Dekabristlər üsyanı. Doğrudur. Doğru cavab belə idi. 6-cı suala davam edirik. 1905-ci ildə Almaniyanın hazırladığı Rusiya və Fransa ilə müharibəni nəzərdə tutan planı necə adlanırdı? Vaxt gedir.
vaxtımız bitdi. Pas. Pas. Edelweiss, yox, bu doğru cavab olmadı Elvin. Doğru cavabımız Schlieffen planı idi. 7-ci sual belədir. Artıq 3 sual qalıb. 4 sual qalıb. Diqqətli olursunuz. 18-ci əsrdə İngiltərənin Hindistanda əsas rəqibi hansı dövlət olub? Vaxt gedir. 18-ci əsrdə İngiltərənin Hindistanda əsas rəqibi hansı dövlət olub? Vaxt bitdi. İspaniya. Necə? İspaniya. İspaniya. Cavabı qəbul edim? Cavabı qəbul etdim. Ortaq fikriniz idi bu. Siz bilmirdiniz, hə? Səfət doğru cavabı. Mənzər isə İspaniya söylədi. Doğru cavabımız isə Fransa idi. Siz bilirdiniz? Davam edirik. Hansı dövlətin banisi özünü İl Xaqan adlandırırdı? Vaxt gedir. Hansı dövlətin banisi özünü İl Xaqan adlandırırdı? Vaxtımız bitib, qızlar. Mənzər? Səfa? Vaxtımız çoxdan bitib, qızlar. Necə? Xəzər. Xəzər xaqanlığı. Bəli. Cavabı qəbul edim? Bəli. Cavabı qəbul etdim. Doğru cavabımız bu deyildi, bu səhv cavabdır. Birinci Göytürk İmperatorluğunun və Bumun xaqan. Davam edirdi. Hansı döyüşdən sonra Atropatena yenidən müstəqilliyinə qovuşdu? Vaxt gedir. Vaxt bitdi. Hansı döyüşdən sonra Atropatena yenidən müstəqilliyinə qovuşdu? Və doğru cavabımızı bilirsiniz, doğru cavabı. Qavqamela. Yox, yanlışdır. Eramızdan əvvəl 190-cı ildə baş verən Maqnezya döyüşündən sonra. Azərbaycan Respublikası NATO-nun sülh naminə tərəfdaşlıq proqramına nə vaxt qoşulub? Vaxt gedir. Pas. Pas. Doğru cavabınız var? 1995, bir il qabağa getirsiniz, 1994-cü ilin may ayındaydı. Belə, sizin üçün oyun bitdi, qızlar. Necə keçdi oyun? Suallar çətin, ilk öncə yaxşı başladınız, sona doğru deyəsə çətin oldu suallar. Hə, Səfa? Bəli. Davam edirik. Digər komanda Xəmsə komandası ilə. Xəmsə komandasının hazırda 10 xalı var. Və coğrafi fənnini seçib, coğrafi fənnindən olan 10 sualı səsləndirəcəm. Diqqətli olursunuz, başlaya bilərik, uşaqlar. Bəli. Başlayaq. Başladıq. Birinci sualımız belədir. Urbanizasiya səviyyəsinə görə dünya ölkələri hansı qruplara ayrılır? Vaxtımız gedir. Urbanizasiya səviyyəsinə görə dünya ölkələri hansı qruplara ayrılır? Pas. Pas. Cavabınız var? Doğru cavabımız 3 qrupdur və zəif, orta, yüksək urbanizasiya. İkinci sual belədir. Azərbaycana cənub və cənub şərqdən daxil olan küləklər necə adlanır? Vaxt gedir. Azərbaycana cənub və cənub şərqdən daxil olan küləklər necə adlanır? Asan bir sualdır. Kilovar. Kilovar. Musa, bu cavabla razılaşırsınız? Bəli. Cavabı qəbul edirəm. Bəli. Kilovar söylədiniz, amma əmin deyildiniz. Əminəm. Əmin deyilsiniz. Bugün kilovar olmalıdır. Kilovardır, dəqiq cavabıdır bu. Cavabı qəbul etdim, bu doğru cavabdır. Növbəti suala davam edirik. Dünyanın ən hündür dağ gölü hansıdır? Vaxt gedir. Tanganyika. Tanganyika. Cavabı qəbul edirik. Bəli. Cavabı dəqiqləşdirmək istəyirsiniz, vaxt bitdi. Titikaka. Doğru cavabdır. Növbəti sualımız belədir. İsti və nəmli havanın soyuq səthə təmasından nə əmələ gəlir? Vaxt gedir. İsti və nəmli havanın soyuq səthə təmasından nə əmələ gəlir? Qrov. Qrov. Vaxtınız saxlayıb vaxtı. Cavabı qəbul edim. Cavabı qəbul etdim. Dəyişdirmişsiniz ki cavabınızı. Doğru cavabımız dumandır. Davam edirik. Amerikanın şərq sahillərində baş verən çox güclü burulğanlı küləyə nə deyilir? Vaxt gedir. Diqqətli olun, tələsməyin cavab verməyə. Amerikanın şərq sahillərində baş verən çox güclü burulğanlı küləyə nə deyilir? Tornado. Tornado. Əminsiz cavabınızdan? Bax, kim tələsib səhv cavab verməyəsiz. Qəbul edim cavabınıza. Cavabı qəbul edirəm. Tornado söylədiniz. Qızlar, bilirsiniz bunu doğru cavabını? Bəli. Hansı cavabdır? Tornado. Mikrofonu götür, Səfa. Tornado. Tornado. Bu doğru cavabdır. Davam edirik. Sarqas dənizi digər dənizlərdən nə ilə fərqlənir? Sahilinin olmamasına görə. Sahilinin olmamasına görə. Vaxt getmir, saxlamışım vaxtı. Əminsiz cavabınızdan. Qəbul edeyim, Musa? Cavabı qəbul etdim. Yeganə sahil olmayan dəniz.
yeganə sahili olmayan dənizdə. Cavabı qəbul etdim, bu doğru cavabdır. Surların pozulub dağılması və bunun nəticəsində əmələ gələn materialların su, küləy və buz vasitəsilə alçaq sahələrə aparılması prosesi necə adlanır? Vaxtımız gedir. Çox asan bir sualdır bu. Denudasiya. Denudasiya. Vaxtı saxlayaq. Bəli. Vaxtı saxlayırıq, vaxtımız bitdi hətta. Denudasiya cavabını qəbul edim. Hə. Cavabı qəbul etdim. Hə. Bu doğru cavabdır. Kənd məskunlaşması hansı formalarda özünü göstərir? Sualımız belədir, vaxtımız gedir. Qrup kənd məskunlaşması özünü hansı formalarda göstərir? Qrup və tək. Qrup və tək. Tək-tək. Cavabınızı dəqiqləşdirin, söyləsəm. Daha dəqiq cavabı var və sizin də mikrofonunuz var, mikrofona götürüb danışın. Musa mikrofonu götürün. Cavabınızı dəqiqləşdirin və vaxtımız artıq bitib. Qrup və tək-tək. Rancı. Qrup və tək-tək. Vaxt bitib, cavabınızı dəqiqləşdirin və söyləyin. Dəqiq olmasa səhv. Dəqiq olmasa səhv kimi qiymətləndirilir, bir xalınız itir. Pas. Pas söyləyirsiniz, dəqiq cavabı bilmirsiniz. Xeyr. Doğru cavabımız qrup. Yəni dəqiqləşdirməliydiniz cavabı. Dəqiq cavab bilmədiyinizə görə qrup və tək-tək yox, dağınıq formadaydı doğru cavabımız. Digər sualımız belədir. Ölkədən köçüb gedənlər nə adlanır? Vaxtımız gedir. Miqrantlı. Ədəm. Miqrantlı. İmmiqrantlar. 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 Siz nə söyləmişdiniz Musa? Mikrofonu götür, qoyma yerə. Miqrant söyləyəm. Miqrant söyləmsən, sizsə immiqrant söyləyirsiniz. Doğru. Qəbul edeyim. Doğru, immiqrant. İmmiqrant. Qəbul edeyim cavabı. Bəli. İmmiqrant. Ölkədən köçüb gedənlər immiqrant adlanır. Cavabı qəbul etdim. Bəli. Əmin sizdən cavabınızdan. Bəli. Doğru cavabımız immiqrantlar idi. 10-cu sualımızı söyləyirəm. Son sualdır bu. Diqqətli olun uşaqlar. Qərbi Avropada sahəsinə görə ən böyük ölkə hansıdır? Vaxt gedir. Qərbi Avropadan söhbət gedir. Pas. Pas. Fransa. Qalibi. Digər komandanın cavabı var? Qalibi. Musa, hansı cavabı idi səndə? Bu doğru cavabıydı, amma pas söylədiniz. Belə, sizin üçün oyun bitdi. Necə keçdi oyun? Normal, yaxşı. Coğrafiya çox sevdiyiniz fəndi, yəqin ki, hə? Və hər ikiniz də bu sahədə biliyiniz var və cavablar yanlışa da yol veririz, amma məncə tələsib yol veririz. Belə sizin üçün də oyun bitdi. Nəticələri açıqlamaq vaxtıdır. Xalları açıqlayırıq. Yenə mən başlamaq istəyirəm Ulduz komandasından. Ulduz komandasının 13 xalı var idi və 3-cü mərhələmizdə 2 doğru, 2 yanlışa yol verimsiz və yekun nəticə olaraq hal-hazırda sizin 17 xalınız var. Təbrik edirəm qızlar. 2-ci mərhələnin sonunda Xəmsə komandasının 10 xalı var idi. 3-cü mərhələdə isə 13 xal qazanmışsınız, 15 qazanmışsınız, ikisini itirmişsiniz və 13 xal qazanmışsınız, 23 xalınız var yekun nəticə olaraq. Təbrik edirəm sizi, böyük bir uğurdu bu. İlk olaraq isə istəyirəm mən Baltalı kənd tam orta məktəbindən gələn Ulduz komandasının iştirakçıları öz yekun fikirlərini söyləsinlər. Oyun onlar üçün necə keçdi və bura gəlmək onları nə qazandırdı? Buyurun. Yenə mənzər danışmayacaq, yenə Səfa danışacaq. Buyur Səfa. Oyun yaxşı keçdi. Bu qədər. Mən burdan Baltalı kənd tam orta məktəbinə salamlarımı göndərirəm. Müəllim, şagird kollektivinə təşəkkürümü bildirirəm ki, sizin kimi şagirdlər, sizin kimi insanlar böyüdü, boya başa çatdırırlar və sizə təhsil verirlər. Və bugünün qalibləri Oroban kənd tam orta məktəbindən gələn Xəmsə komandasındadır. Sıra uşaqlar, istəyərdim ki, öz sevincinizi bizimlə paylaşasınız. Buyurun. Oyun yaxşı keçdi. Birinci mərhələdə birinci oldu, ikincidə İkinci düşdü. Ulduz. Üçüncü də oyunu əldə elədi. Ulduzdan komandaya uğurlar arzulayırıq. Digər komandaya uğurlar arzulayırıq. Ulduzdan deməyək, siz finala vəsiqə qazandınız. Daha çətin bir oyun sizi gözləyir. Mən uğur arzulayıram sizə. Buradan Oraban kənd tam orta məktəbinin bütün müəllim və şagird kollektivinə, xüsusən də 9-cu, 11-ci sinif şagirdlərinə öz salamlarımızı göndəririk. Biz də sizin salamlarınıza qoşuluruq. Bu qədər. Bəli. Finalda görüşmək ümidi ilə təşəkkür edirəm sizə bir daha. Hər iki komandamıza təşəkkür edirəm. Onlar çox böyük cəsarət nümayiş etdirdilər. Bugün bizim oyunumuza qatıldılar və sona qədər gərgin mübarizə apardılar. Sonda isə yalnız bir qalib oldu. Belə bugünü biz verilişimizi, proqramımızı yekunlaşdırırıq. Sonda bir daha Şəkil Şəhər Təhsil Şöbəsinin müdiri Sudabər İsmayılovaya dərin təşəkkürümüzü bildiririk. Bizə dəstək olduğuna görə gəlin həftə görüşmək ümidi ilə sizinlə sağollaşırıq. Sağlıqla qalın.